Xəzərdəyik, biz hər yerdəyik, gözləyin yolumuzu. Bir də gördünüz, qonaq gəlmişik, izləyin yolumuzu. Aytəkin gəlir, salam söyləyir, var evdəkilərə salam. Xoşdu halımız, sevinəkamımız, gülümüz etsin davam. Hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılar, yenidən evdəkilərə salam verilişi. Efirdədir. Bugün də sevimli bir insanın, hörmət etdiyimiz, hörmət bəslədiyimiz bir xanımın, belə deyək də, Respublikamızın xalq artisti Ceyran Haşımovanın evində, ailəsində qonağıq. Görək bizi Ceyran xanım kimlərlə, hansı əzizləri ilə, hansı tələbələri ilə bir yerdə qarşılayacaq. Getdik. Yeri gəlmişkən sağ olsun, final çayı, ağ çiçəyim bizi əli boş göndərməyib. Geyimimə görə Las Vegasa, saçıma, makyajıma görə isə hər zaman olduğu kimi durnama, turacıma, orxideya salonuna təşəkkür edirəm. Musiqiçi ailəsində doğulub boya başa çatan sevimli xalq artistimiz Ceyran Haşımova ömrünün böyük hissəsini bu sənətə həsr edib. Azərbaycan Dövlət Musiqi Məktəbində təhsil alan sənətkar elə orada da müəllimə kimi fəaliyyət göstərib. Səid Rüstəmov adına Xalq Çalğı Orkestrında saz qrupunun konsert meistri olub. 1964-cü ildə isə məşhur Lalə Qızlar ansamblini yaradıb. Lalə milli ifaçılıq sənətinə Təranə Vəlizadə, Nisə Qasımova, Mahruq Muradova, Nəzakət Məmmədova, Kəmalə Rəhimova, Firuzə İbadova, Rühəngiz Allahverdiyeva, Zöhrə Abdullayeva, Rəhilə Bəndəliyeva, Yaqut Abdullayeva, Sahilə Əhmədova və neçə-neçə istedadlı müğənnilər bəxş edib. Bugün dəyərli sənətkarımızın evində biz bu ansamblinin yadigarlarını bir daha görüb, eşidib, dinləyəcəyik. Salam, necəsiniz? Xoş gəldiniz sizi Ceyran xanım. Nə yaxşı. Axırı ki, qismət oldu bizə ki, sizə də bir qonaq gələr. Çox sağ olun. Bu günlər axşamdan. Çox sağ olun. Minnətdaram. Dəyməz. Biz belə idi də gəldiksə çayımız da özümüzlə bərabər. Çayımız, qəndimiz final. Hə, ən vacibi budur ki, çayla qənddən gəlirik. Necəsiniz? Nə edirsiniz? Siz necəsiniz? Çox sağ olun. Əslində biz çoxdan planlaşdırmışdıq ki, dəyərli tamaşaçılar, biz Ceyran xanım gələ qonaq gələk. Ceyran xanımın ailəsində, evində qonaq olaq. Gün o gündür, bu gündür. Qismət bu günəymiş. Mən də bir balaca səhhətimlə əlaqədə bilirsiniz də, davleyim qalxır, düşür, ona görə biraz gecikdik. Amma bu günümüzə də min şükür. Min şükür. Min şükür gəldi, çatdınız, arzumuz yerinə yetdi. Ceyran xanım, yəqin ki, tək yaşayırsınız da evdə? Tək yaşamana tək yaşayıram, amma məni tək qoymurlar. Oğlum gəlir, gəlinim gəlir, nəvələrim gəlir. Mən tək yaşamağı ümumiyyətlə adət etməmişəm, çox özümü pis hiss edirəm tək olanı. Çünki müəllim olmuşam, tələbələrim olur. Lalə qızı ansamblı yaratmışam, maşallah ətrafımda həmişə qızlar. Yəni məni qızlar da tək qoymurlar. Deyirsən, gəlirlər, dəyirlər. Ona görə də Allah təala heç kimə təklik qismət eləməsin. Amin. Bir halda ki, evdə nəvələr var, oğlunuz var, tək qalmaz. Xoş gördük sizi Rəşad müəllim. Hamı tanıyır Rəşad müəllimi, bizim dəyərli musiqiçilərimizdən biridir, Rəşad Haşımov. Yəni, yəqin ki, tanımayan insan yoxdur. Xoş gördük sizi. Bəli, əməkdar artist. Xalq artisti də inşallah olar. Bizim xalq artistimiz Ceyran xanımın bəli oğludur. Onu da hamı rast qrupundan gözəl tanıyır da. Üç nəvəm var. Maşallah. Bir qız nəvəm var, nəticəm var bir dənə. Ay, maşallah. Bəli, bəli. Heç deməzsin. Hə, babadır artıq. Yəni ki, qız nəvəmlə olan uşaqdır, nəticəm. Mən Allahdan arzu eləmişdim, biz üç bacı olmuşuq, üçümüzün də oğlu olub. Onu oğlan istəmirdik də. Gəlimi gətirəndə Allahdan arzu elədim, ilahi. Birini qız ver əvvəlini, sonra indi özün bilərsən də, Allahın da xoş saadı olur, axı, eşidən saadı olur. Elə birinci qız oldu, çünki nə üçün mən qız istəyirdim, istəyirdim ki, o qədər Lalə ansamblını, o qədər ürəkdən sevirəm, yəni o qədər mənə yaxındır ki, yəni onlar da mənim evlatlarımdır, istəyirdim qız olsun, adını Lalə qoyur.
Allah təala mənə qismət elədi. Qız oldu, adını qoydum Lalə. İndi Lalə maşallah bir uşağın sahibidir. O da mənim nəticəmdir. İki oğlan nəvəm var. Bir oğlan nəvəm Ukraynada qurtarıb işdir. Rəşadla bərabər çalışır. Bəli, Rəşadla 25 yaşında Rəşadla bərabər çalışır. Həyat yoldaşınız da səhv etmirəmsə musiqiçi olub. Bəli, skripaç olub həyat yoldaşım. Əsəb Zeynallı da neçə il rəhmət dünyasının dəyişinə gəlib müəllim işləyib. Azərbaycanda ilk dəfə skripka üçün sola, 7 muğamı mənim yoldaşım eləyib skripka üçün. Gözəl müəllim olub, gözəl belə çox yüksək mədəni insan olub Mirhaşım müəllim. İndi kiçik nəvəmin adı Mirhaşımdır. Spesifik dadı olan, içənlərə fərqli ləzzət bəxş edən və müxtəlif dərəcədə tünd rəngli çayları sevənlərə Final Pekoi, Final Besplend və Final Melody çayları təklif olunur. Biz hamımız bir-birimizdən zövq, istək, fikirlərimizə görə çox fərqlənirik. Amma bizi ortaq nöqtədə birləşdirən bir mədəniyyət var ki, o da çay mədəniyyətidir. Final Pekoi, xüsusi qaydada burulmuş orta yarpaq çayları özündə əks etdirməklə öz növbəsində al-qırmızı rəngi və xoş yumşaq dadı ilə sevilir. Final Besplend, qalın, gözəl və uzun sop halda burulmuş, iri yarpaqlı və çiçəkli çayların qarşığıdır. Dəmlənmiş çayın rəngi tünd qırmızı, dadı dolğun və damaq qamaşdırıcı, ətri isə xoşdur. Final Melody, çay damaq qamaşdırıcı, tünd dadlı, zərif buket ətirli, rəngi al-qırmızıdır. Çay Seylonun 100% təbii çayıdır. Ətirli və zərif ətirli çay sevənlərə Final Earl Grey və Final Super Tea çayları təklif olunur. Final Earl Grey, Seylonun F boyu çaylarından hazırlanmışdı. Bu çayın özünə məxsus bergamot ətri, çaya xüsusi qeyri-adi xoş ətir və dad verir. Final Super Tea, zərif ilk 3 çay yarpağından istehsal olunmuş, Seylonun F boyu çiçəkli çaylarının qarışığıdır. Çayın rəngi intensivdir, həmçinin xoş dadlı və zərif bergamot ətrilidir. Final, hər zövqə uyğun çay. Akay və yaşıl çay ekstraklarından hazırlanmış 100% təbii Dulce Burn kapsulları metabolizmi sürətləndirir, iştahını qaydasına salır və sizi artıq çəkidən azad edir. Gün ərzində bir Dulce Burn kapsulası və siz artıq istədiyiniz, arzu etdiyiniz çəkiyə sahib olacaqsınız. Dulce Burn kapsulası yağ yandıran piyəridən arxladıcı effektə sahibdir. Yaxşı nəticə əldə etmək üçün bir kapsula səhər tezdən, bir kapsula isə günortaya qədər qəbul edin. Ətraflı məlumat üçün apteklərə müraciət edə bilərsiniz. Sifariş etmək üçün 012-929 nömrələrinə zəng edin. Çatdırılma pulsuzdur. Xətai Estetik Klinikası peşəkar həkim personalı ilə öz sahəsində etimadları doğruldan və etibar qazanan klinikadır. Klinikada geniş profilli dermatovenerologiya, fizioterapiya, saç həkimi, plastik estetik rekonstruktiv cərrahiyyə, lazer və aparat kosmetologiyası, ümumi cərrahiyyə, damar cərrahiyyəsi, uşaq müayinə və müalicəsi, kardiologiya, nevrologiya və digər şöbələr xidmət göstərir. Xətai Estetik Klinikası – sağlamlığın və gözəlliyin ünvanı. Oğlu tanınmış musiqiçi, əməkdar artist Rəşad Haşımov həm də ata-anasını yolunu davam etdirir. Sənəti yüksək səviyyədə təmsil və təbliğ edən Rəşad müəllim musiqiyə sevgini valideynlərindən öyrəndiyini deyir. Düzdür, Ceyran xanımın qızlarla çalışması, sənətə olan məsuliyyəti, ağır işi, zəhməti Rəşad Haşımovun tək övlad olaraq böyüməsinə səbəb olub. Amma buna baxmayaraq, heç nə ailəyə diqqəti azaltmayıb. Əksinə, sənətə olan hörmət bugün musiqimizin keşiyini çəkən sənətkarın yetişməsi ilə nəticələnib. Rəşad müəllim, bizə xoş oldu. Bugünkü gündə siz də varsınız. Ananızın yanında, Ceyran xanımın yanında. Çox sağ olun, xoş gəlmişsiniz. Ana birinci növbədə olmalıdır, əlbəttə ki. Ona görə mənim borcum idi, bir gün sizi qarşılayım. Çox sağ olun ki, mamanı yada salırsınız. Borcumuzdur. Yəni ki, o da böyük, önəmli bir faktdır. Yəni ki, həmişə də sevinirik ki, belə işlər olur. Sənətkarları yada salırsınız. Onların haqqında danışırsınız ki, insanlar da yaddan çıxartmasın ki, yəni bu ölkədə 5-10
15. Bu əsli yadigarları. Bu əsli yadigarları. Çox sağ ol. Deyir, Məşhud mənim çətin olardı bir evlad ailədə olmaq, hə? Hərdən giləylənmirsiniz ki, kaş bacım, qardaşım olardı. Mama məndən biraz az maraqlanardı, hə? Bir dənə sözüm, bəlkə Rəşad başqa bir sənətin sahibi olsaydı, o barədə düşünərdi. Bu musiqi aləmi var, ha? Bu ansambl var, ha? Rəhbər var, indi bu da Rastın bədii rəhbəri də yaradıcısıdır, mən də Lalənin yaradıcısı bədii rəhbəriyəm. Bu elə bir sənətdir ki, ailə keçir ikinci plana. İstər istəməz, bildir. Çünki yaradıcı insan üçün birinci olur bunun yaradıcısı. Yəni, ailə öz yerində, amma ki, bütün varlığı verirsən buna. Rəşad yazıq, valla 40 günlükdən dişimi tutub gəzdirmişəm onu. 40 günlükdən, inanırsınız. Düz 7 yaşına kimi, birinci sinifə gedəmək kimi. Hansı qastrollara, səfərlərə gedirdim? Getmişəm, aparmışam özüm, sağ olsun, qızlar hamısı kömək edirlər mənə. İndi qastrollara getməyə nə var ki? Gözəl yollar, gözəl mehmanxanalar, hər bir şərait var. Amma bizim dövrümüzdə ac, yalavac, enişli, yoxuşlu, alabaş avtobusla... Görün, mən nə əziyyətdəsəm. Diqqətdə sizdə, hə? Xalı olmayıb mənə. Avtobus, ora, bura, yəni ki, mənim də yadıma gəlir, yəni o vaxtlar, düz daha 40 günüm yadıma gəlmir. Amma 3 yaşında, 4 yaşında, yəni konsertdə, kulis arxasında, yeməklərimi qızlar yiyirdi. Ac qoyurdular, avtobus, mehmanxana, soyuq. Çətinlik ümumiyyətlə hər yerdə var. Həyat tərzində çətinlikləri var, yaşayış çətinlikləri var, xoşbaxt anları var. İnsan həmişə daim xoşbaxt olmur ki, anlar var. İndi ona baxanda onda gərək nə musiqiçi olasan, nə müğənnə olasan, mühəndisin də öz çətinliyi var, müəllimin də öz çətinliyi var. Amma kollektiv rəhbəri olmaq lap çətindir. Yəni biz anamla da, atamla da həmişə dost olmuşuq. Yəni, münasibətimiz ata-oğul, ana-oğuldan başqa da həmişə yəni ki, dost münasibəti olub, yəni həmişə yəni çətinliklərlə bölüşmüşəm, məsləhət almışam. Tövsiyə həmişə olub ki, tərbiyə olsun, Allaha inam olsun, yalan olmasın. Yəni ki, necə ki, mənə gəlir ki, bütün valideynlər bu şeyləri evladlarına tövsiyə edir. Böyüklərə hörməti də. Əlbəttə. Amma sənətlə əlaqədar deməzdim ki, atam və ya anam mənim sənətimin hansısa bir yəni nöqsan tapsınlar ya da ki, tərif olub həmişə. Amma ki, biz ümumiyyətlə bu işi müzakirə eləməmiş. Yəni ki, bir-birimizin belə deyək, yaradıcılığına müdaxilə eləmirdi, amma hansısa bir konsertdən sonra, ya layihədən sonra əlbəttə ki, bir məsləhət kimi, təəssürat kimi həmişə soruşmuşam ki, necə də xoşumuza gəldi. Əlbəttə ki, yəqin bir valideyn kimi həmişə 100% xoşlarına gəlib. Amma mən inanıram ki, bir musiqiçi kimi də mənim işimi qiymətləndiriblər həmişə. Rəşad bəy, ən çox hansı yeməyi bəyənirdiniz Ceyran xanım, əgər evdə yemək bişirirsə? Bütün yeməkləri. Mən ümumiyyətlə... Ən çox əlinin verir, əlinə çıxan ən qəşəy yemək hansıdır? Ümumiyyətlə, mən deyim ki, haradasa qonaq gedəndə, yəni kiminsə dostlarının evində oturanda və yaxud hansısa məclisə gedəndə hər bir, necə deyim, yeməyə dadına baxanda həmişə birinci növbədə anamın, yəni əlinin duzu ilə müqayisə edirəm. Çünki doğrudan da çox tək hallar olur ki, yaradıcı insan ailə canlı olsun, həm uşağa baxa bilsin, həm tatlı yemək pişirə bilsin, həm nəsə nöqsan olur da, amma ki, doğrudan da mənim anamda elə nöqsan yoxdur. Necə qaynanadı? Əla. Gəlin qohumdur yoxsa? Xeyr, qohum deyil, mən ümumiyyətlə gəlinimə qızım demiş həm bir şey, məsələn. Yəni, nə qaynana? Qaynana söhbəti mən həmişə deyirəm ki, gəlin-gəlin olmaz. Gəlin düşdüyü yer gəlin olmalıdır. Nə hazırlayırsınız bizə? Mən, deməli, plov hazırlamışam. Cənab xanım, siz əslən Bakılısınız da, hə? Mən atam Lənkəranlıdır, anam Şəkili.
Bax. Mənim atam aktyor olub. Deməli, məzun olub Şəkiyə, məzun. Aktyor truppası ilə məzun olub Şəkiyə. Anamı orada görüb. Atam həmişə xəyalına gətirərdi ki, mən çatmaqaş, uzun saç bir qız istəyirəm. Anamı görüb ki, çatmaqaş, uzun saç elə vurulub anama. Atam Sarapçıqın tələbəsi olub, baxdıqən, güclərlə məcnun rolunu oynayıb, gözəl səsə malik olub. Datanızı, maşallah, sənət adamı olub. Bəli, rejissor olub, ömrünün axırına kimi bizlə bərabər işləyib. Filarmoniyada, Azərbaycan Dövlət Konsert Birliyində gözəl tar ifaçısı olub, mənim elə ilk tar müəllimim atam olub. Kökümüz budur, bildir atam. Sonra elə olub ki, deməli, atamla anam evlənib, Şəkidən götürüb atam, anamı qaçıb. Çünki Şəkidə belə idi ki, gəlməyə qız yoxdur. Hə, o vaxtı belə idi. O vaxtı mən sizə danışıram 33-cü, 34-cü, 34-cü ildə anadan olmuşam. 33-cü illərdən danışıram, 33-cü ildə evləniblər bunlar. O vaxtı bizi nə qırğını qıyar, gizdin gecə ilə molla kəbin kəsib bunlara, gəliblər Bakıda zaqqıs eləyiblər. Çünki orada zaqqıs olsa, yoxsa ki, şəkillər... Nigah Bakıda. Bakıda, hə, gələn kimi Bakıda zaqqıs kəsiblər. Ona görə ki, əgər oradan çıxmasaydı, atamı öldürərdilər. Allah can sağlığı versin sizə. Nə yaxşı, bizə xoşdur. O Ceyran xanımın deri həm sənətdə, həm də ki evdə artıq qabiliyyəti göz önündədir. Hələ mən yəni ki mən də adam saxlaya bilərdim mənə. Mən bunu adət heç vaxt köməkçiniz olmayıb. Heç vaxt mən evin qulluqçusu olmuşam. Bir ki evin xanımı da olmuşam. Evin qulluqçusu da olmuşam. Ömrünün çox hissəsini sənətə həsr edən xalq artisti Ceyran Haşımovanın min bir əziyyətlə yaratdığı Lalə Qızlar ansamblının sorağı bir vaxtlar ölkəmizin hüdudlarından çox-çox uzaqlardan gələrdi. Ansamblin qızları haqqında danışan Ceyran xanım onlarla fəxr etdiyini deyir. Deyir ki, onları hər şeydən, hər kəsdən qorumuşam. Kim ki, axıracan aylıq maaşa və ya qastrollarda aldığı sutqalıq qanarara dözdü, bugün adlı-sanlı müğənniyə, musiqiçiyə çevrildi. Maşallah Ceyran xanım, qızlar artıq gəliblər, hamısı buradadılar. Bəli. Bir nəfər kimi. Necə deyirdiniz onu, qızlar gəlməyəndə, necə dağılırdınız? Onları danışsam, nə bilim, ey bir... Hamısı bu saat oturub ağlayırlar. Xoş gəlmişsiniz, hamınızı salamlayıram, var olun. Nə yaxşı ki, Ceyran xanımın ətrafında belə gözəl qızları var. Bu qızlar da maşallah, maşallah, özlüklərində artıq xalqımızın sevilən sənətçiləridir. Mənə xoş oldu Rəhlə xanımı görmək, Sevdə xanımı görmək və Sevdə xanımı görmək, sizləri görmək. Bəli, hə, yəni bəlkə də çoxları bilmirdi Sevdə. Hansı ki, Sevdə Yahyayeva əvvəllər Lalə Qızlar ansamblından başlayıb. Sevda xanım, siz də çox xoş gördük. Nə gözəl görsərsiniz bu günləri, hər zaman günlərimiz olsun, gözəl günlərimiz olsun. Sevda, səni də görmək xoş oldu. 16 il kirayədə yaşayan xalq artisti qazandığı pulları ansamblə xərclədiyini deyir. Deyir ki, bu qədər qızın geyimi, bəzək düzəyi, kosmetikası, xərcliyi təmin etmək zarafat deyildi. Amma indi onlar həmin günləri şirin xatirə kimi vərəqləyirlər. Deyirlər ki, mən sənətimə qurban vermişim ailəmi. Niyə qurban vermir? Nənədir. Niyə qurban vermir? Niyə qurban vermir bilə? Hamısı maşallah. Allah Sevdəyə də qismət eləsin, Sevdə. Subayların da Allah qoysa toyunda iştirak edəcəyi, onlar da gələcəkdə nənə olacaq. Mən Ceyran xanım sizə can sağlığı arzulayıram. Doğrudan da mən fəxr edirəm ki, mənim ilk müəlliməm Ceyran xanım Haşımova olub və belə gözəl kollektivlə mən çalışmışam və Ceyran xanımın gözünün qabağında mən böyümüşəm. Çünki mən Lalə Qızlar ansamblinə gələndə mənim 15 yaşım var idi. Çox balaca idim və ilk müəlliməmdir və mən bunu həmişə fəxrlə deyirəm. Mən sizə uzun ömür, can sağlığı arzulayıram və həmişə sizin əziyyətinizin, zəhmətinizin bəhrəsidir. Bax, burada əyləşənlər, mən son 5-i çox sevinirəm ki, belə gözəl kollektivlə çalışmışam və Ceyran xanım mənim müəlliməm olub. Və bu günləri sizlə bir masada, bir verilişdə olmaq, bu özü də bir tarixdir, bu özü də bir arxivdir. Ona görə minnətdar. Həmişə sizin belə qapınız açıq olsun, həmişə üzünüz gülər olsun, canınız sağ olsun, həmişə xoşbəxt olasınız. Ceyran xanım, icazə versin Sevdədən bir ifa alaq, sonra çünki Sevdə xanım da, Rəhlə xanım da canlı ifa edəcəklər. Aha, bu Sevdələ evin kiçiyindən başlayaq. Sensiz yaşayıram sen ola ola Sensizliği içinde ömredirem ben Sensiz yaşayıram sen ola
kere gülsün gülsün. Koy benim de bir kere gülsün gülsün. Tek sevildiğim tek sevilim özüm. Sensiz yaşayıram sen ola ola. Koy benim de bir kere gülsün gülsün. Koy benim de bir kere gülsün gülsün. Tek sevildiğim tek sevilim özüm. Sensiz yaşayıram sen ola ola. Ömrüme günüme köç mü sen gülüm. Gönlüme gözüme köç mü sen gülüm. Canıma kanıma keç mi sen gülüm. Sensiz yaşayıram sen ola ola. Sen olan dünyada yaşayıram ben. Sensiz yaşayıram sen ola ola. Sensizliği içinde ömredirem ben. Sensiz yaşayıram sen ola ola. Koy benim de bir kere gülsün gülsün. Koy benim de bir kere gülsün gülsün. Tek sevildiğim tek sevilim özüm. Sensiz yaşayıram sen ola ola. Qızlar da öz növbəsində ötən xatirələri bölüşürlər. İndi gülərək xatırladıqları vaxtı ilə onların ən çətin və şirin günləri olub. Bir epizod danışmaq istəyirəm. Rəhmətli Maxtuq Muradova ansamblə gəlib. İndi sonda ondan sonra Nisə Qasımova gəldi ansamblə. Deməli, avtobusa gedirdi, Nisə arıqdı, oturub mənlə. İndi Nisəni qucaqlayıram, amma Maxtuq maşallah belə ətli canlı idi da. Bir də gəldi, üstünə boşum, Qasımovdan gəldi, elədi. Bir də gördüm ki, müdirət mənə çağırdı ki, Ceydan xanım, Maxtuq Muradova işdən çıxmaq istəyir, ərizə yazıb. Mənim xəbərim yoxdur. Deyim, niyə, xeyir olur. Dedi, oxuyun ərizəni. Ərizəni oxudum, dedi ki, necə olur ki, mən neçə vaxtı burada işləyirəm, Ceydan mənim bir dəfə qucaqlamır. Amma Nisə Qasımova dünən sıra gün gəlib, avtobusa duranda onu qucaqlayıb. Mən də dedim, ay balam, əgər bundan ötəyə çıxırsa, halal xoş olsun. Amma mən onu qucaqlayıb, əlim çatmır axı bunu qucaqlayıb. Mən özüm də niyə özünü mezun edim. Onu da, bu da maşallah ətli canlı idi. O necə qucaqlaya bilər? Amma Nisə də balacadır, qucaqlayıb. Yəni ki, sevgi əsnasında, hamısı məni çox istəyiblər. Elə olub ki, mən müğənnələrimə mahnını oxuyub öyrətmişəm. Çalıb yox, oxuyub. Yəni, mənim də çox gözəl səsim olduqca, mən Mənsuriyə oxumuşam. Mən Maxtuq Muradovanın Çargah muğamını məşq eləyəndə, onun Mənsuriyəsini oxuyanda inandırdım sizi ki, Allah rəhmət eləsin, o mikrofonu qoydu, başladı ağlamağa.
İndi Firuzə burada yoxdu olsaydı, yadında qalardı yəqin ki. Ağlamadı, niyə ağlayırsan? Deyir, yox, deyirəmədim, mən sizdən sonra daha bu mənsuriyyə oxuyan mələm. Yəni, mənim elə gözəl səsim var. Səsin, axşımız hanı Ceren xam? Axşımız da gəlsin, ona qədər Rəhlə xamla Sevdə xam canlı ifa etməsi. Gəlsin, hə, axşımız gəlsin. Hoş gördük sizi. Gəlin belə olar, hə? Gəlinimi gözün də qəşəngdir. Mən ümumiyyətlə gözəlliyə aşığıyam. Ona görə ətrafıma qəşəngləri yığmışam. Maşallah, gəlin də nə, artıq nənədir, heç deməzsən nənədir. Mən sizə bir dənə söz deyim, elçi gedəndə, elçi gedəndə. Bu gəlin bir mələkdir, elə bil ki çiçəkdir, o evimə bəzəşdir, şükür sənə ilahi. Bu gəlin bir mələkdir, elə bil ki çiçəkdir, o evimə bəzəşdir, şükür sənə ilahi. Doğrudan Ceyran xanım onu o qədər çox istəyir. Elə bil ki, öz qızıdır. Rəhli xanım, gəlini döyüb ha bir dəfə. Siz döyməmişsiniz gəlini? Bizim aramızda ümumiyyətlə heç nə olmuyor, bey. Hətta gəlin yazıq deyir ki, hə, gəlin yazıqdır ki, məndən soğuşanda inanmırlar. Deyəm, ay, balım, olmuyor, bilir, mən necə yalanlandım. Hə, mən evçi gedəndə, evçi gedəndə, dedi, bazı yaşlar deyib gəlinimi, şəklini görmüşəm. İkisini də 19 yaşında, Asəv Zeynalda, ikisi də piyanist idilər. Yəni ki, evləndirəmsə, qəşəng olsa. Bir bəs qəşəng olmasa, deyəm, qəşəng olmasa, da indi evləndirəm, ayrıca yaşayasınız, deyəm, nəyə mənə daxlı yoxdur. İndi getdim, dedim, gəlinim gəlsin, üzü yaparmışam axı. Gəlinim gəlsin, qəşəngdirsə, üzüyü taxıram. Qəşəng deyilsə, üzüyü taxıram. Yəni ki, gördüm, bəyəndim.
Spesifik dadı olan, içənlərə fərqli ləzzət bəxş edən və müxtəlif dərəcədə tünd rəngli çayları sevənlərə Final Pekoi, Final Best Blend və Final Melody çayları təklif olunur. Biz hamımız bir-birimizdən zövq, istək, fikirlərimizə görə çox fərqlənirik. Amma bizi ortak nöqtədə birləşdirən bir mədəniyyət var ki, o da çay mədəniyyətidir. Final Pekoi, xüsusi qaydada burulmuş orta yarpaq çayları özündə əks etdirməklə öz növbəsində al-qırmızı rəngi və xoş yumşaq dadı ilə sevilir. Final Best Blend, qalın, gözəl və uzunsov halda burulmuş, iri yarpaqlı və çiçəkli çayların qarşığıdır. Dəmlənmiş çayın rəngi tünd qırmızı, dadı dolğun və damaq qamaşdırıcı, ətri isə xoşdur. Final Melody, çay damaq qamaşdırıcı, tünd dadlı, zərif buket ətirli, rəngi al-qırmızıdır. Çay Seylonun 100% təbii çayıdır. Ətirli və zərif ətirli çay sevənlərə Final Earl Grey və Final Super Tea çayları təklif olunur. Final Earl Grey, Seylonun F boyu çaylarından hazırlanmışdır. Bu çayın özünə məxsus bergamot ətri, çaya xüsusi qeyri-adi xoş ətir və dad verir. Final Super Tea, zərif ilk 3 çay yarpağından istehsal olunmuş, Seylonun F boyu çiçəkli çaylarının qarışığıdır. Çayın rəngi intensivdir, həmçinin xoş dadlı və zərif bergamot ətrilidir. Final, hər zövqə uyğun çay. Çirkli ətraf mühit, zəhərli hava. Gündəlik qəbul etdiyimiz qida məhsulları tərkibində xeyli sayda toksinlər daşıyır. Bu da orqanizmə mənfi təsirsiz ötüşmür. Tamamilə bitki tərkibli Dulci Detox qaraciyərinizi etibarlı müdafiəsini təmin edir, bədəninizi toksinlərdən təmizləyir, yumraqlıq hissini artırır və bədəndəki şişkinliyi azaldır. Ətraflı məlumat üçün apteklərə, sifariş üçün 012-929 nömrəsinə müraciət edin. Çatdırılma pulsuzdur. Xətai Estetik Klinikası peşəkar həkim personalı ilə öz sahəsində etimadları doğruldan və etibar qazanan klinikadır. Klinikada geniş profilli dermatovenerologiya, fizioterapiya, saç həkimi, plastik estetik rekonstruktiv cərrahiyyə, lazer və aparat kosmetologiyası, ümumi cərrahiyyə, damar cərrahiyyəsi, uşaq müayinə və müalicəsi, kardiologiya, nevrologiya və digər şöbələr xidmət göstərir. Xətai Estetik Klinikası, sağlamlığın və gözəlliyin ünvanı. Gördüyüm mənaya qurban olan Əgər həqiqətsən mən həqiqətə Rəyasan rəyanaya qurban olan Gülüşün incədir, gelişin təzən Saldın ürəyim eşqə həvəsə Yola izə çəmələ səhraya Qurban olaram, qurban olaram, qurban olaram Deyirəm ay Ceylan xanım Bu dünya gözəldir yaşa dünyada Sən olan dünyaya qurban olaram Yandırdın qəlbimi ama, rəhmə, rəhmə elə gəl yaşa hikama, rəhmə, yandırdın qəlbimi
Bizlerde bak o tarı sizin elinizde gördük, infanızı eşitliği tarda. Oradan da hoş oldu. Orada şey, jurnallarda hamısı yazırlar, tar ona necə gözəl yaraşır. Məqalələr var ya, tar doğrudan Ceyran xanım. Əlbəttə Ceyran xanım. Mən ki, onu sizi toxuyurdum, mən basma kilometrdə ki, fars təmalini məktəbi qutarmışam. Nəsə, bizim elə bir fars deməlimiz vardı, Sabir İbrahimoğlu, Ceyran məni tanıyırdı. O mənə deyirdi ki, həmişə, ümumiyyətlə məktəbimdə öz fəaliyyət dərslərində, dərinində oxuyurdum. Bu mən, bir dəfə mənə dedi ki, sən necə qəşən fars mahnılarını oxuyursan, amma məktəb özü fars təmalidir, İran mahnılarını oxuyursan, gəl mən səni göndərim Ceyran mənə yanına. Düşünün, ağ fartuqda məktəb forması, bu mənə deyən kimi o günü, qaçmışam evə, anama deyirəm ki, mama, qorxma ha, bak, ilk saat gec gələcəm, mən gedirəm, bak, səfətə düşəcəm metroda, gedirəm Ceyran mənə yanına. Deyir, nəyə edirsən sən orada? Mama, mən oxuyuram, məktəb bəyənir oxumağıma. Mənim də müəllimim, farslı müəllimim deyir ki, get şey, Ceyran xanımın yanına. İndi getmişəm, Allahdan Ceyran mənim evdədir. Gəlmişəm, baxır, qapını açır, deyir, məktəb formasında bir qız. Mənə deyir ki, sən niyə gəlmişsən bura, çaxşmısan, azmısan? Deyirəm, yox, Sabir İbrahim oğlu mən sizə göndərib. Bu qulaqsdır, mən Mazandaran Pələngi filmindən Kör Qızı mahnısını oxudum. Götürdü məni. Mənə deyir ki, sənin pasportun var. Dürüm, yox, 16 yaşımız olmuyor, baxdır. İndi mənə deyir ki, yox, sən 16 yaşın olandan sonra gələrsən. İndi gəlmişəm evə Ceyran mənim, elə alıram. Dürüm, siz baxıb düşürsünüz ki, mən Ceyran Haşımovanı canlı gördüm. O piyaninanı çalırdı, o məni müşahidə edirdi, mən oxuyurdum. Atam deyir ki, sən nə qədər ağladın bugün. Deyirəm, ay papa, axı mənə müəllimlərimiz hamısı deyir ki, sən yaxşı səsimi oxu da, düş qabağıma gedək. Bax, inanın, o bəlkə də güvənmədir, mən tək gəldim. Amma atam, Allah bütün ölənlərə, keçənlərə rəhmət eləsin. Atam mənim arxamdaydı. Bax, çox gəlirdi mənimlə, gəlirdi. Amma çox fayda, ailə həyatı qurdum. Xoşbəxt oldum da zaten. Valla, nə yaxşı, valla xoşbəxt. Ailəniz var, çiçək kimi gözəl qızınız var, oğlunuz var. Sima gəldi, bak Kəmalə xanımı gözləyirik. Elə Sevda xanımı sözünə qəvət. Xoş gəlmişsiniz, necəsiz Kəmalə xanım? Nə gec gəldiniz? Xoş gəlmişsiniz. Niyə gecikmişsiniz? Müəllimə bugün sizə 2 verəcək. Xoş gördük. Siz də xoş gördük. Buyurun, əyləşin. Mən də çox şadam ki, bugünkü gözəl Ceyran xanımın evinin qonağıyam mən. Həmişə mən gəlirəm. Ceyran evimizin qızısan. Yəni ki, bugünkü gün qonağım gəlmişəm. Xəzər studiyasına da öz minnətdarlığımı bildirirəm ki, bizim uzun illər deyərdim ki, uzun illər öz evini, ailəsini, incəsənətə deyərəm ki, qurban verən insanlardan biri də bu xanımlardır, mən deyərdim ki, Ceyran xanım başda olmalı. Yəni, bu əslində yadigarıyam da məndə. Bəli, çox sağ olun ki, minnətdar adam gəlmişsiniz, gələn ayaqlarınız var olsun. O gün olsun ki, bütün süfrələriniz həmişə, bax, belə gözəl. Çox sağ olun. Və hər zaman süfrəniz belə ruzlu, bərəkətli olsun. Bəli, dəyərli tamaşaçılar, bugünləri biz sevimli bir insanın, sənətkarın, Respublikamızın xalq artisti, gözəl tar ifaçısı Ceyran Haşımovanın ailəsində, evində qonaq olduq. Mən istəyirəm ki, elə sonunda Kəmalə xanım, sizin o bu qala, daşlı qala, məşhur o ifa ilə də bax bu evdəkilərə salam verilişini yekunlaşdıraq. Buyurun, söz sizdən. Bu qala, bu qala, ay bu qala xaş edəm rəqs edin. Bu qala başlı qala, çıngıllı daşlı qala. Qorxuram gəlməyəsən, gözlərim yaşlı
Gün bitsə də, söhbətlər, xatırlanacaq anlar bitmir. Danışdıqca danışmaq, xatirələri bölüşmək istəyirlər. Bir zamanların əziyyətli günləri bu gün öz bəhrəsini veribsə, nə gözəl. Bir zamanların çətinlikləri bu gün xoş xatirəyə çevrilibsə, deməli, xoşbəxtsən. Onlar da xoşbəxt görünürlər.